Dostlar, hər birinizi xoş gördük. Bugün sizə söz verdiyimiz 40 günlük marafonumuza başlayırıq. Növbəti 40 gün ərzində mən sizinlə birlikdə ingilis dili fənnindən məhz buraxılış imtahanına hazırlaşacağıq. Dostlar, sizin üçün dünən paylaşım eləmişdim və burada o 40 günlük planımızı qeyd eləmişdim. Və əlavə olaraq da bildirim ki, kim o planı əldə eləməyibsə, istər burada, istərsə də digər sosial şəbəkə hesablarından mənə yazaraq həmin planın PDF formasını əldə edə bilərlər ki, tam plana uyğun şəkildə 40 gün ərzində buraxılış imtahanına hazırlaşa bilsinlər. Dostlar, bu 40 gün ərzində mənim məqsədim nədir? Əvvəlcə bunu sizə qısa bir şəkildə bildirim. Biz artıq bu ana qədər hazırlaşacağımız formada hazırlaşmışıq. Yəni, müəyyən bir səviyyədə imtahan üçün hazırlıqlarımızı görmüşük. Bugündən sonra artıq bizim yeni nəsə öyrənməyimiz və daha çox yeni mövzulara fokuslanmağımız əslində bizim üçün biraz daha məntiqli deyil. Mənim burada məqsədim daha çox nəyə fokuslanmaq lazımdır, imtahana daha çox ehtimal oluna biləcək, düşəcək mövzular üzərində fokuslanmaqdır ki, mən daha çox bundan danışacağım bu müddət ərzində. Və bugün üçün, məhz 21 yanvar tarixi üçün bizim ilk mövzumuz noun mövzusudur. Əvvəlki illər olsaydı, mən birmənalı şəkildə qeyd edərdim ki, uşaqlar, yəlik hala hazırlaşın, yəni possessive case başlığına daha çox fokuslanın və qəbul imtahanında böyük ehtimal ki, ismə aid test məhz oradan düşəcək. Amma son illərdəki buraxılış imtahanları göstərir ki, artıq isimdən bizə başqa başlıqlardan da testlər verə bilirlər. Xüsusilə də son 2 ilin buraxılış imtahanında cəm ismi seç, sayılmayan ismi seç və yaxud da quruluş növlərdən testlər, yəni sadə, düzəltmə, mürəkkəb isimləri seçin tipli başlıqları da biz artıq buraxılış imtahanında görə bilirdik. Bunları nəzərə alaraq artıq bu hissələri də öz təkrarımıza əlavə etmək məcburiyyətində qalırıq. Və elə bizim birinci başlığımız gördüyümüz kimi ismin quruluşca növləridir. Və ismin quruluşca növləri içərisində uşaqlar, bax, simple nouns, yəni sadə isimlər ismin quruluşca birinci növüdür. Və sadə isimlər tək bir kökdən ibarət olan isimlərdir. Və düşünürəm ki, şagirdlərin ən asanlıqla seçdiyi quruluş növü də məhz sadə isimlərdir. Amma mənim burada şagirdlərə tövsiyəm daha çox düzəltmə isimlərə diqqət etmələridir. Bunun bir neçə səbəbi var uşaqlar. Əvvəlcə gəlin düzəltmə isimlərə baxaq. Düzəltmə isimlər derivative nouns başlığıdır və bu isimlər şəkilçilər vasitəsilə düzələn isimlərdir. Bax, burada sol tərəfdə yuxarıdan aşağıya doğru müəyyən şəkilçilər və onların da qabağından həmin şəkilçilərlə düzələn isimləri görürsünüz. Bu şəkilçilər isim düzəldən şəkilçilərdir. Biz bunu öyrənirik. Amma düşünməyin ki, şəkilçilər sizin sadəcə düzəltmə ismi seçməyinizə yarayacaq bir başlıqdır. Bəzən fərqli bir yerlərdə də şəkilçilər bizim köməyimizə çata bilir. Məsələn, bu yaxınlarda olan imtahanların birində məhz şagirdlərin qabağına, mənim şagirdlərimdən birinin qabağına məhz development sözü düşmüşdü. Şagird həmin anda həmin sözün tərcüməsini bilməmişdi. Amma o sonundakı ment şəkilçisi ilə isim olduğunu anlamışdı. Və bu sualda, özdə bilirsiniz hansı sual tipində düşür. Bu mətnlərdə definition tapma və yaxud da sinonim antonim tapma tipli bir başlıq idi. Şagird development sözünün isim olduğunu bilərək mətnin içərisindəki isimlərdən birini ona sinonim olaraq yazmışdı və biraz da şanslı günündə idi, cavabı düzgün çıxmışdı. Amma məsələn, şagird orada ment şəkilçisini bilməsəydi, onun isim düzəldən şəkilçisi olduğunu bilməsəydi, ya böyük ehtimal ki, ümumiyyətlə cavabı səhv yazacaqdı, ya da heç nə yaza bilməyəcəkdi, belə deyək. Yəni, şəkilçilər sadəcə isim yox, digər hallarda da, digər mövzularda, başlıqlarda da bizim köməyimizə çata bilir. Amma mən sizə tövsiyə edirəm ki, bu şəkilçilərin hər birini öyrənəsiniz və şəkilçiləri öyrənərkən də şəkilçi hissəsini yox, məhz bax, burada gördüyünüz bu söz hissəsini öyrənmək əmin olun ki, daha məntiqli olacaq. Çünki sözün içərisində şəkilçini görəndə o sizin daha yaxşı yadınızda qalacaq. Digər üçüncü başlığımız isə bizim uşaqlar compound nounsdur, yəni mürəkkəb isimlərdir. Mürəkkəb isimlər düşünürəm şagirdlərin bu da asanlıqla tapdığı başlıqlardan biridir. İki və daha çox sözün birləşməsi nəticəsində yaranır. Və burada bir dənə də son qeydim sizə nə olacaq uşaqlar quruluşca növlərdə? Simple, derivative və compound sözlərinin tərcüməsini mütləq bilin. Çünki test şərti onlarla düşür və hansının sizdən nə tələb elədiyini o formada anlamalısınız. Burada bizim bir dənə də əlavə qeydimiz ship sözü ilə bağlı bir qeyddir ki, toplunun təzə nümunəsində də məhz ship sözü ilə bağlı testlər görürük. Ship həm düzəltmə, həm də mürəkkəb ismin tərkibində işlənə bilən bir anlayışdır. Əgər ship şəkilçi kimi işlənirsə, o düzəltmə sözün tərkibində sayılır, yox
gəmi mənasında müstəqil bir söz kimi işlənirsə, bu halda artıq mürəkkəb sözün tərkibində işlənmiş sayılır. Mənim burada sizə tövsiyəm bilirsiniz nədir? Burada mən 7 dənə söz vermişəm və topuldakı testlərin içərisində də bizim qarşımıza çıxan sözlər məhz bu 7 dənə sözdür uşaqlar. Gördüyünüz championship, leadership, friendship və hardship sözləri düzəltmə isimlərdir. Çünki buradakı ship şəkilçidir. Bir növ Azərbaycan dilindəki lıqlik şəkilçisinə uyğun gəlir. Digər tərəfdəki ship isə warship, battleship və spaceship sözləri burada ship gəmi mənasındadır və müstəqil bir məna verdiyinə görə bu sözlər də mürəkkəb isimdir. Yəni, ora compound, bura derivative noun hesab olunur və testlərdə də qarşınıza çıxanda məhz bu bölgü ilə ship-ə aid olan sözləri çox rahatlıqla müəyyən edə bilərsiniz. Dostlar, imtahanda qarşımıza çıxma ehtimalı olan ikinci başlığımız ismin sayı etibarilə olan növləridir ki, sayı etibarilə növlərdə biz 3 başlıqla qarşılaşırıq. Şagirdlər bəzən burada 2 başlığa bölürlər, sayılan və sayılmayan olaraq, amma biz sonradan sayılanı da tək və cəm olaraq bölürük deyə biraz bizdə çaşqınlıq yarana bilir bu məsələdə. Ona görə mən elə ən başdan sizin üçün bu hissəni bölmüşəm 3 yerə. Sayılan tək isimlər, sayılan cəm isimlər və sayılmayan isimlər. Yəni, bizim ümumi isimlərimiz istənilən situasiyada 3 yerə bölünəcək sayı etibarilə gedir bölgüdən söhbət. Sayılan tək isimlər, sayılan cəm isimlər və sayılmayan isimlər. Və biz sizlə bu başlıqların hər birindən qısa bir şəkildə toxunacağıq hal-hazırda. Birinci başlığımız gördüyünüz kimi countable singular nounsdur, yəni sayılan tək isimlərdir. Uşaqlar, testlərdə sayılan tək isimlərlə bağlı sizdən tələb olunan yeganə başlıq artiklın düzgün şəkildə işlənməsidir. Söhbət burada E və N artikellarının istifadəsindən gedir. Biz burada Z artikelından ümumiyyətlə danışmayacağıq, çünki Z artikeli istənilən tip isimlə işlənə bilir və bu bizim üçün biraz kənar hissədə də ondan artikel mövzusunda ayrıca danışacağıq. E və N artikellarının istifadə qaydasında isə E artikeli istifadə olunur samit səslə. Baxın, burada hərfdən söhbət getmir, konkret şəkildə səsdən gedir söhbət. Samit səslə başlayan nümunələrin qarşısında E işlənir. Sait səslə başlanan nümunələrin, yəni isimlərin qarşısında isə N artikelindən istifadə olunur. Və biz burada səs sözünü xüsusi vurğuladığımız üçün bir daha da təkrar vurğulayırıq ki, bizə lazım olan sözündür. Yəni, ismin burada tələffüzüdür, yazılışı yox. Baxın, diqqət edirsinizsə nümunələrdə student ismi var. Student samitlə başlayır və qarşısında E işlənir. Daha sonra uniform sözü var. Məsələn, biz uniform sözündə əgər yazılışa baxsaq, ilk hərfimiz sait hərfdir, amma biz yazıya yox, məhz bayaq da qeyd elədik ki, səslənməyə baxırıq. Ona görə gördüyünüz kimi qarşısına E yazmışıq, yəni E uniform olubdur. Eynisi university sözündə də gördüyünüz kimi keçərlidir. Digər sağ tərəfdə, məsələn, idea sözü, bu bizə sıxıntı yaratmır, çünki istər hərf olsun, istər səs olsun, eyni olduğu üçün şagird bunu rahatlıqla çözür. Amma məsələn, aşağıdakı our sözü hərfə baxdıqda samitdir, səsə baxdıqda saitdir. Biz əlbəttə ki, səsə baxaraq N artikelini qarşısına qeyd edirik. Və an MP3 player ifadəsi də bir növ söz birləşməsi şəklindədir. Burada da şagirdlər çaşa bilirlər bəzən. M hərfinə baxırlar və hərf samit olduğuna görə qabağına E yazmağa çalışırlar, amma səsin o hərfin tələffüzü M şəklindədir və diqqət edirsinizsə ilk eşitdiyimiz E səsidir və məhz bu hissədə də an artikelindən istifadə edilib. İkinci başlığımız uşaqlar burada bizim cəm isimlər başlığıdır. Cəm isimlərin SES ilə düzəlməsini hər birimiz bilirik. Bunun üzərində heç durmağa ehtiyac da yoxdur. Mənim burada sizə tövsiyəm nədir uşaqlar? Mənim burada sizə tövsiyəm istisna isimləri öyrənməkdir. Söhbət birinci olaraq kökündən dəyişən isimlərdən gedir. Çünki, bax, indi biz sizlə hal-hazırda 3 başlıqdan danışacağıq. Bu 3 başlıq təkcə tək isim, cəm isim, sayılmayan isim başlığında yox, həm də paralel olaraq yəli çal başlığında da bizim qabağımıza çıxır və ona görə də bu hissəyə mütləq şəkildə diqqət eləməliyik. Bu isimlərin hər birini əzbəri bilməliyik. Səbəb nədir? Testdə qarşımıza başlıq çıxa bilər. Tək isim seç, cəm isim seç. Bu isimlər sol tərəfdəki nümunələr, bu isimlərin tək forması, sağ tərəfdəki nümunələr isə eyni isimlərin cəm formalarıdır və bu isimlər istisnasız şəkildə heç bir halda SES qəbul etmir. Yəni, bu isimlərin SES-i bitişik şəkildə Lora dildə desək görsəz, avtomatik olaraq həmin variantı silirsiniz. Bax, aşağıda da gördüyünüz nümunələr. Man's, child's, children's nümunələri avtomatik olaraq yanlış nümunə olur ki, biz bu bəndə yəli çal təkrarında da bir daha təkrar
toxunacağıq. Növbəti, burada bir dənə notumuz məhz bu sözlərlə bağlıdır ki, German, Norman və Roman sözləri şagirdləri bəzən çaşdırır. Topluda da buna aid testlər var ki, bu sözlər uşaqlar tərkibində mən sözü ayrıca bir hissə deyil. Yəni, burada mən bir növ kişi mənasında olan bir söz deyil. Sözün özünün tərkib hissəsidir və buna görə də biz Norman sözünü cəmləyəndə bu Norman olmur. Normans olur və yaxud da German sözünü cəmləyəndə bu Germans olur, German olmur. Bunun üçün, yəni mən sözünün mənə çevrilməsi üçün o ayrıca müstəqil bir məna ifadə eləməlidir sözün içərisində. Daha sonra növbəti ikinci istisna qaydamız tək və cəm forması eyni olan isimlərdir ki, burada əsas 4 dənə isim çıxır qarşımıza, amma topluda mən onların daha çox ikisini görmüşəm. Biri deer sözüdür, biri də sheep sözüdür. Çünki fish sözünün də müəyyən istisna halları var. Bu səbəblə düşünürəm ki, din bunu çox istifadə eləmir testlərdə. Amma yenə də ehtimal kimi bu 4 dənə sözü qeyd edirik ki, bu sözlərin tək və cəm formaları bir-birindən eynidir uşaqlar. Yəni, bu sözlər təkdə də deer olaraq çıxır qabağımıza, cəmdə də. Sadəcə tək və cəm formalarını bir-birindən fərqləndirən anlayış artikeldir. İrəli mövzularda da, xüsusilə də əvəzlik, quantifiers mövzularında biz əvəzliklərdən istifadə edərək də bu isimlərin tək və cəm hallarını müəyyən eləyə bilirik. Məsələn, few, deer yazanda irəli mövzularda da öyrənəcəyik ki, few'dan sonra cəm isimlər işlənir və avtomatik few deer ifadəsini anlayırıq ki, orada deer cəmdədir. Çünki heç bir halda SES qəbul etmədiyi üçün biz başqa ehtimallardan istifadə edirik, onların tək və cəm hallarını fərqləndiririk. Bu isimlərə də istisnasız olaraq heç bir halda SES əlavə etmirsiniz. Və gəlirik üçüncü başlığımıza. Üçüncü başlığımız isə uşaqlar, diqqət edirsinizsə, 2 hissəli və cütlə olan isimlərdir, bir də toplu isimlərdir. Bu lövhədə gördüyünüz isimlərin hamısı həmişə cəmdə olan isimlərdir. Yəni, bunlar tək forması yoxdur. Bunlar bir növ belə deyək də, yaradılışdan cəmdədirlər bu isimlər. Sol tərəfdə gördüyünüz isimləri yadda saxlamaq üçün sizə tövsiyəm budur ki, əzbərdən daha çox 2 hissəli cütlə olan əşyalardır. Məsələn, corab, şalvar, ayaqqabı, əlcək ki, bu sözləri Azərbaycan dilində də bilirsiniz ki, hər biri cütlə və yaxud da 2 hissədən ibarət olan isimlərdir. Bu sözləri bir dəfə ingiliscə söz olaraq öyrənsəz, qayda olaraq da o məntiqlə yadda saxlaya bilərsiniz. Amma sağ tərəfdə gördüyünüz isimləri isə birmənalı şəkildə əzbər bilməniz lazımdır. Çünki o sağda gördüyünüz isimlər testlərdə bizim qarşımıza tək isim seç, cəm isim seç tipli başlıqlarda bir xeyli çıxır. Yəni, mən məsələn people sözü, polis sözü çox işlənəndir, bunları bilə bilərəm də, amma gentry sözü, cattle sözü əzbərinizdə olmasa, onların sizə cəmdə olduğunu göstərən heç bir şey yoxdur. Hətta topluda baxa bilərsiniz, mübtəda xəbər uzlaşması mövzusunda, agreement mövzusunda bir test var, mübtəda olaraq cattle verilir. Və cavablarda tək xəbərlər də var, məsələn, is var, was var və həmçinin cəm xəbərlər də var. Are var, were var, have var xəbərləri təxmin olaraq deyirəm sizə. Və şagird əgər cattle sözünün toplu isim, yəni cəm isim olduğunu qayda olaraq bilməsə, əlbəttə ki, görüntüdə isim tək kimi görsənir. Və ona da xəbər yazanda qaydanı bilməyən şagird avtomatik olaraq xəbəri də təkdə yazmış olur. Amma istər orada, istərsə də burada qeyd olunan isimlər cümlədə mübtəda kimi işlənəndə xəbərləri əlbəttə ki, cəmdə olur. Çünki bu gördüyünüz isimlər hər zaman cəmdə olan isimlərdir. Və uşaqlar, cəm isim məsələsi ilə bağlı sonuncu sizə belə deyək də qeydimiz bu olacaq ki, testlərdə bir xeyli rastlaşdığımız məndlərdən biri də məhz rəqəmlərlə isimlərin işlənməyidir. Yadınızda saxlayın qaydanı qısaca belə. Rəqəmlər və isimlər ingilis dilində hər zaman bir-biri ilə uzlaşır. Yəni, əgər mən 1 və yaxud da bayaq qeyd elədiyimiz kimi an artikelından istifadə etsəm ki, bu 1-dir, isim də 1 olmalıdır, yəni tək olmalıdır. Yox, əgər rəqəm 2, 3, 5, 15, yəni çox olarsa, isim də avtomatik olaraq çox olmalıdır. Azərbaycan dilində biraz tərs qaydadır, ona görə şagirdlər burada çaşa bilir. Yəni, mən Azərbaycan dilində 5 kitab deyirəm, amma ingilis dilində həmin ifadə 5 kitabı olmur uşaqlar. Yəni, 5 book kimi çıxmır qabağımıza. 5 books olaraq çıxır. Dediyim kimi, bunu ən qısa formada bayaq dediyim cümlə ilə yadda saxlayın. İsimlər və rəqəmlər hər zaman bir-biri ilə eyni sayda olmalıdır. Daha sonra mother-in-law və editor-in-chief sözlərini xüsusi olaraq sizin yadda saxlamanızı istəyirəm. Çünki bu sözlər cəmlənməsi biraz fərqli olan isimlərdir. Diqqət edirsə mürəkkəb isimlərdir. Normalda bizim mürəkkəb isimdə də, adi isimdə də SES artırırıq ismin sonuna və isimləri cəmliyirik.
Amma bu iki dənə isim xüsusi olaraq yadınızda saxlayın, çünki testlərdə də bu iki ismi görürük. Bu isimlər cəmlənərkən biz cəm şəkilçisinin sonu artırmırıq. Əksinə əvvəldəki sözə. Yəni a mother-in-law sözünün cəmi bax gördüyünüz kimi mothers-in-law'dur. Mother-in-laws şəklində deyil. Və yaxud da editor-in-chief sözünün cəmi editors-in-chief şəklində olur və bu isimlərdə sona s-es əlavə olunmur. Və ən sonuncu qeydimiz də tərkibində man və woman sözləri olan isimlərin cəmlənmə qaydasıdır ki, burada iki qaydamız var. Mürəkkəb ismin içərisində əgər man və woman sözləri sonuncu tərəf olarsa, yəni ikinci tərəf olarsa, bu halda biz elə man və woman sözlərinin özünü cəmləyirik və isim avtomatik olaraq cəmdə olur. Bu ikinci qaydadır. Bax, a fireman, görürsünüz, man sözü burada ikinci tərəfdir və cəm forması fireman olur. Və yaxud da a postman nümunəsində də man sözü ikinci tərəfdir, postman olur. Amma birinci tərəf olanda uşaqlar, birinci tərəf olanda biz mürəkkəb ismin hər iki tərəfini cəmləməliyik. Və bu qayda sizin üçün biraz yeni ola bilər, ona görə diqqətli olun. A man driver qaydasında gördüyünüz kimi man sözü burada mürəkkəb ismin birinci tərəfidir. Həm man sözünü cəmləmişik, həm driver sözünü cəmləyib sözü ümumi şəkildə cəmləmiş oluruq. Aşağıda bir dənə də qeydimiz client files-ların isimlərlə işlənmə qaydasıdır. Bunu sizdən ətraflı şəkildə məhz client files mövzusunda öyrənəcəyik. Amma tövsiyəm, ekranın bu hissəsinin şəklini çəkin. Çünki mən burada sizə sırf topludakı isim mövzusunun içərisində işlənən client files-ları vermişəm. Yəni bu gördüyünüz əvəzliklər, yəni little, a little, much sayılmayan isimlərlə işlənir. Few, a few, many, several, a number of, these, those cəm isimlərlə işlənir. This, that, every, another əvəzliklərindən sonra da sayılan tək isimlər işlənir. Və ən sonuncu some, most, a lot of əvəzliklərindən sonra isə iki tip. Həm cəm isimlər işlənə bilir, həm də sayılmayan isimlər işlənə bilir. Biz sizlə tək isimlərdən danışdıq, cəm isimlərdən danışdıq və üçüncü başlığımız əlbəttə ki, sayılmayan isimlərdir. Sayılmayan isim anlayışı uşaqlar biraz dilimizə ziddir, yəni Azərbaycanda belə bir anlayış yoxdur. Ona görə mənim sizə burada tövsiyəm Azərbaycanla ümumiyyətlə müqayisə etməməyə çalışın sayılmayan isim anlayışını. Çünki onsuz da üstə düşməmə durumları olur və bu sizi daha çox çaşdıra bilər. Sayılmayan isimlə bağlı bilməli olduğunuz 4 dənə qəşəng qayda var. O 4 dənə qaydanı bilsəniz əmin olun ki, sayılmayan isimlə bağlı sizin ümumiyyətlə xətanız olmayacaq. Və burada başlamamışdan qabaq sizə bir dənə də xəbərdarlıq edeyim ki, sayılmayan isimlərdə tək isimlər hesab olunur və əgər test şərtində tək isimləri seçin deyiriksə, biz həm sayılan tək isimləri seçirik, həm də sayılmayan isimləri seçirik. Cəm isim deyəndə ki, əlbəttə ki, sadəcə sayılan cəm isimlərdən gedir söhbət. Birinci başlığımız budur ki, sayılmayan isimlərin qarşısında EN artikelları işlənmir şuralar. Amma mötərizə diqqət edirsə Z artikeli işlənə bilər yazmışıq. Əlbəttə ki, Z artikeli bayaq da qeyd elədik, istənilən tip isimlə işlənə bilir. Qatışdırmayaq ona görə bunu. Sayılmayan isimlərə cəm şəkilçisi əlavə olunmur. Sayılmayan isimlərin qabağında rəqəm işlənmir və əlbəttə ki, biraz məntiqlə anlasaq, sayılmayan isim cümlədə mübtəda olarsa, ki, sayılmayan isim tək bir anlayışdır, xəbəri də avtomatik olaraq təkdə olmalıdır. Yəni bu 4 dənə qaydaya riayət edirsiniz. Yəni rəqəm artırmayın, SES artırmayın, artikel artırmayın və mübtəda olduqda da xəbərini təkdə işlədin. Və salam, bu halda sizin sayılmayan isimlərlə bağlı ümumiyyətlə hər hansısa bir probleminizin olma ehtimalı belə deyək yoxdur yəni. Keçirik növbəti başlığımıza. Mən burada sizin üçün bir hissə düzəltmişəm. Bax, bu gördüyünüz nümunələr uşaqlar sayılmayan isimləri sizin üçün bir növ kateqoriya halına salıb yadda saxlamağı daha da asanlaşdırır. Bax, gördüyünüz fənn adları, sonu bir növ o tələffüzü ilə deyirəm, X sonluğu ilə bitən bütün isimlər, daha sonra elm adları, oyun adları, idman adları, maye halında və qaz halında olan bütün isimlər, dil adları, əlavə olaraq aşağıda qaz halında, toz halında və mücərrəd olaraq qeyd olunan bəzi isimlərimiz var ki, bunlar sayılmayan isimləri daha rahat yadda saxlamağınız üçün bir növ kateqoriyalardır. Əlbəttə, hər bir sayılmayan isim kateqoriyaya uyğun gəlmir. Elə sayılmayan isimlər var ki, onları sadəcə söz olaraq öyrənməliyik. Amma ən azından bu kateqoriyaları öyrənərək sayılmayan isimlərin böyük bir qismini özünüz üçün bir qrup halına salıb daha rahat yadda saxlaya bilərsiniz. Dostlar, deməli, sayılmayan isim məsələsində belə bir başlıq var ki, o sayılmayan isimlərlə işlənən müəyyən ifadələr var. Görürsünüz həmin ifadələri, a slice of, a cup of, a piece of və s. bu tipli ifadələr var. Bu ifadələr testlərdə bizim qabağımıza demək olar ki, çox tərcümə olaraq çıxmır. Həmişə qarşımıza bilirsiniz hansı formada çıxır.
rəqəmlərlə və yaxud da artikellarla bu belə deyək, ifadələrin işlənməsi. Ona görə mən sizə xüsusi olaraq məhz buranı göstərmək istəyirəm. Burada diqqət edirsinizsə, belə bir qeyd yazılıb ki, bu ifadələrin işlənmə zamanı aşağıdakı qaydalara diqqət eləmək lazımdır. İfadə təklədirsə, mütləq an artikel ilə işlənir. Yəni, bu ifadəni onsuz da biz əzbərləyəndə, bayaq qeyd elədiyim kimi, a slice of, a cup of, a piece of, hamısını article ilə qeyd edirik. Çünki tək halı budur. Bunu niyə vurğuluyorum? Çünki tez-tez sizin qalanıza gəlib, tutaq ki, burada qeyd elədiyim kimi, slice of bread ifadəsi çıxsa, bu avtomatik olaraq yanlışdır. Çünki slice sözü tək isim olduğuna görə onun qabağında artiklı işlənməlidir. Yəni, onun o sayını biz göstərməliyik. 1-dirsə də göstərməliyik, 5-dirsə də göstərməliyik. Yəni, o slice sözünün qabağı boş qalmamalıdır. Bu düzgün formadır, a slice of bread, amma slice of bread ifadəsi yanlış formadır. Amma bu ifadələrin cəm formasına gəldikdə isə şagirdlər burada xüsusi xəta eləyirlər. Birinci formada çox xəta eləmirsiniz. Adətən edilən xətalar cəm formadadır ki, biz cəm formada rəqəmlə bu ifadələri cəmləyə bilərik. Yəni, 5 slices of bread yaza bilərik. Məsələn, 5 dilim çörək. Şagirdlərin səhv olaraq götürdüyü cavab budur ki, slices of bread ifadəsini onlar bəzi əksər hallarda səhv cavab kimi götürür və əsasları da bu olur ki, orada rəqəm işlənmir. Dostlar, bizim bir ismi cəmləmək üçün rəqəm məcburiyyətimiz yoxdur. Yəni, rəqəm olmadan da biz isimləri cəmləyə bilirik. Ona görə həm 5 slices of bread, həm də slices of bread ifadələri hər ikisi doğrudur. Burada yanlış olan, bayaq qeyd elədiyim rəqəmlərlə isimlərin uzlaşma qaydasıdır ki, görürsünüz orada 5 slice of bread qeyd olunubdur. Bu avtomatik olaraq yanlış variantdır. Çünki, bayaq dedim, təkrar kimi bir də deyəcəm, İngilis dilində rəqəmlər və isimlər hər zaman bir-biri ilə eyni olmalıdır. 5 5-dir. Əgər mən ismin qabağında 5 işlədirəmsə, həmin isim də 5-dən olmalıdır. Yəni, cəmi də olmalıdır. Bunu mütləq şəkildə yadınızda saxlayırsınız. Və bu ifadələrin də cümlədə mübtada kimi işləndiyi halda biz of-dan öncəki hissəyə baxıb tək yoxsa cəm olmağına qərar veririk. Yəni, a slice of bread ifadəsi təkdədir. Amma tək olma səbəbi bread sözü deyil, a slice sözüdür. 5 slices of bread ifadəsi cəmdədir. Səbəb of-dan öncəki 5 slices hissəsidir. Ümumiyyətlə, mübtada xəbər uzlaşması mövzusuna da buna toxunuruq ki, sözönülü, xüsusilə də oflu birləşmələrdə xəbəri müəyyən edən hissə of sözönüsündən öncəki hissədir. Və gəldik çatdıq ismin ən sonuncu və ən önəmli başlığına. Nə qədər qeyd eləsəm ki, son illərdə test nümunələri yəli çaldan yox, digər başlıqlardan düşür. Amma yəli çal bizim üçün hər zaman düşünürəm ki, qəbul imtahanında bir nömrəli ehtimaldır isim mövzusundan qarşımıza çıxma ehtimalı olaraq. Və nəzərə alsaq ki, son illərdə bayaq qeyd elədiyim tək ismi seç və yaxud da sadə düzəltmə mürəkkəb ismi seç tipli başlıqları görmüşük. Yəni, ehtimal edirəm ki, bu il yəli çal mövzusunu görmə ehtimalımız daha çoxdur qəbul imtahanında. Ona görə bu hissəyə maksimal şəkildə diqqət eləyək. Və burada xüsusi olaraq da vurğulamaq istəyirəm ki, yəli çal bizim bayaqdan keçdiklərimizin əslində bir topulsudur. Əlbəttə ki, özünün də qaydaları var. Birinci gəlin görək yəli çal nədir, necə düzəlir və nələrə diqqət eləməliyik. Uşaqlar, possessive case və yaxud da mötərizənin içərisində də görürsünüz, genitive case anlayışı bizdən yəli çalı tələb edən anlayışdır. Yəni, test şərtlərində bu iki başlığı görsəz, bilin ki, sizdən testdə yəli çal istəyir və yəli çal düzəlir apostrof S-lə və bir də apostrofla. Siz buna çox vaxt S apostrof deyirsiniz. Amma o S apostrofdakı S ismin cəm şəkilçisidir. Yəni, onu biz ismi artırmırıq. İsim olsa cəmdə olur. Biz ona sadəcə apostrof artırıb yəli çalını düzəldirik. Bir də of var. Mən bu ofu sadəcə nümunə kimi qeyd eləmişəm. Amma məsələn, topludaş testlərdə mən bu ofu görməmişəm, yoxdur. Ona görə biz apostrof S və apostrofun üzərinə əsasən fokuslanacağıq. Yəni, qaydamızın əsası da belədir. Əgər isim təkdədirsə, onun yəli çal apostrof S-lə düzələcək. Yəni, tək ismi apostrof S artıracaqsınız. Cəm ismə isə, uşaqlar, nəzərə alaq cəm ismin sonunda bir S olur. Siz cəm ismə sadəcə o S-dən sonra bir dənə apostrof artırırsınız. Yaranan görüntü S apostrof olur, belə deyək. Və yəli çal yaranmış olur. Amma bir ismə apostrof S və ya apostrof artırmaq yəli çalı hələ tam yaratmaq deyil, uşaqlar. Azərbaycan dilində də belə bir qayda var ki, yəli çalın tam yaranması üçün, uşaqlar, apostrof S-dən və ya o apostrofdan sonra mütləq şəkildə isim lazımdır. Yəni, Jack apostrof S nümunəsi yəli çal hesab olunmur. Mən onun yanına gətirib bir dənə book qoysam, Jack's book,
Bu olacaq artıq yəlik al. Çünki apostrof S-dən sonra ismi görürük. Buradakı nümunələrdə də görürsünüz. A student's book tələbənin kitabı, student's book tələbələrin kitabı. Tələffüz eyni kimi gələ bilər, amma bu nümunədə bax görürsünüz, student təkdədir, apostrof S-dən istifadə eləmişik. Bu nümunədə students cəmdədir, S-dən sonra sadəcə apostrofdan istifadə eləmişik. Amma yanına da qeyd etdiyim kimi book sözünü, yəni ismi mütləq şəkildə yazmışıq. Bu isimlərin standart yəlik halının düzəlməsidir. Və mən sizə burada indi keçirəm ən önəmli hissəyə, yəni yəlik halının hal-hazırda sizlə ən kritik hissəsindən danışacağıq. Bax, diqqət edirsiniz, başlıqda bir lakin var, çünki bu bir istisnadır. Və biz burada nəyə toxunuruq uşaqlar? Birinci başlığa diqqət edirsiniz, kökündən dəyişərək cəmlənən isimlər. İkinci başlıq təki və cəmi eyni olan isimlər. Üçüncü başlıq həmişə cəmdə olan isimlər. Və bir dənə də çox maraqlı dördüncü başlıq var burada. Dördüncü başlıqda qeyd olunub ki, sonuna SES, cəm şəkilçisi artırıla bilməyən bütün isimlərin. Yəlik halı yalnız bir formada düzəlir uşaqlar, o da apostrof S-dir. Baxın, biz bayaq öyrəndik ki, kökündən dəyişən isimlərə SES artıra bilmirik. Man, woman, child, bunlara SES artıra bilmirik. Daha sonra təki və cəmi eyni olan isimlərimiz vardı. Sheep, deer, fish, swine, 4 dənə isim idi. Bunlara da SES artıra bilmirik. Daha sonra cəm isimlər öyrəndik sizinlə, xüsusilə də toplu isimlər öyrəndik. Police, poultry, daha sonra cattle və s. Bu tipli isimlər, bunlar da S qəbul eləmirlər, çünki bunlar özləri də cəmdədirlər. Və uşaqlar, əgər bir isim S qəbul eləyə bilmirsə, deməli orada S apostrofdan biz danışa bilmərik ümumiyyətlə. Və S apostrofdan da danışa bilmədiyimiz halda əlimizdə bir dənə ehtimal qalır, o da apostrof S ehtimalıdır. Yəni, siz kökündən dəyişən bütün isimlər, təki cəmi eyni olan bütün isimlər, toplu bütün isimlərin yəlik halını mütləq apostrof S-lə düzəldəcəksiniz. Amma mən sizə bu qaydanı yadda saxlamağın daha rahat bir yolunu demək istəyirəm. O da budur uşaqlar. Yadınızda saxlayın. Əgər bir ismin sonuna S artıra bilirsinizsə, orada apostrof S olar, S apostrof olar. Yox, əgər bir ismin sonuna S artıra bilmirsinizsə, bu halda bir dənə ehtimal var. O da yalnız və yalnız apostrof S ehtimalıdır. Hətta mən bura bilirsiniz, bayaq hansı sözlə əlavə eləmək istəyirəm. Biz sizlə bayaq öyrəndiyi mother-in-law, editor-in-chief sözləridir ki, onlarda da biz dediyi sonuna S artıra bilmirik. O sözlərin də sonuna S artıra bilmədiyimiz üçün orada da mother-in-law apostrof S olacaq, heç vaxt apostrof ola bilməz. Editor-in-chief də yalnız apostrof S olacaq. Orada da heç bir situasiyada S apostrofdan istifadə edə bilmərik. Çünki o sözlərin sonuna S artıra bilmirsiniz. Növbəti başlığımız şagirdlərin testli hədiyyələridir. Həqiqətən də bu variantlar, indi danışacağımız variantlar testdə işimizi xeyli asanlaşdıracaq variantlardan biridir. Amma gəlin birinci bir girişimizi nədən eləyək? Dostlar, biz burada nə görürük? Biz yəlik halı öyrənəndə qeyd elədik ki, apostrof S-dən istifadə edirik, amma ingilis dilində gördüyümüz hər apostrof S də tərslikdən yəlik hal deyil. Apostrof S-in yəlik hal olması üçün bizim bayaq qeyd elədiyimiz adicə isim gəlmə şərti var. Yəni, apostrof S-dən sonra isim gələndə yəlik hal olur. Bu aslında bizim demək olar ki, testlərimizin çox böyük bir qismini çözür. Amma indi qeyd eləyəcəyim bəndlər sizin testlərdə işinizi sürətləndirmək üçün var olan bəndlərdir. Birinci bəndimiz odur ki, apostrof S-dən sonra feil gələrsə, bu yəlik hal deyil. Yəni, onsuz da tərsini qeyd eləmişik ki, isim gələndə yəlik haldır. Demək ki, avtomatik olaraq feil gələndə yəlik hal olmayacaq. Daha sonra ikinci bəndimiz testlərdə ən çox qarşınıza çıxacaq bəndlərdən biridir ki, görürsünüz, it apostrof S, she, he, that, what, who, where, there və let apostrof S nümunələri heç bir halda yəlik hal olmurlar. Artıq bunlardan sonra isim gəlib gəlməməyinin də önəmi yox da. Bu qeyd olunan apostrof S nümunələri heç bir halda yəlik hal deyil. Daha sonra üçüncü bənddə apostrof S-dən sonra not və ya got gələrsə, bu da heç bir halda yəlik hal deyil. Apostrof S-dən sonra being, əvəzlik, going to, here, just, already, very sözlərdə gələrsə, bunları da biz yəlik haldan hesab etmirik. Bax, bu bəndlər sizin testləri sürətli şəkildə həll edib variantları eləməyiniz üçün çox ideal bəndlərdir. 5-ci və 6-cı bəndlərdə də artikel və sözünü başlıqlarını görürük. Apostrof S-dən sonra Z artikellarının üçü də gələrsə, avtomatik olaraq üstündən xətt çəkirsiniz, yəlik hal deyil. Və apostrof S-dən sonra sözünü, yəni preposition da gələrsə, in, on, at, bunlardan gedir söhbət. Bunları da qəti şəkildə yəlik hal hesab etməyəcəyik. Şagirdlər həmişə şikayət edirlər ki, nə qayda deyirsə deyə, hər bir qaydanın bir istisnası çıxır. Əlbəttə ki, bu biraz düşünürəm ki, işimizin maraqlı tərəfidir. Yəlik halda da bizim üçün istisna qaydamız budur ki, biz bayaq qeyd elədik, apostrof S-in yəlik hal olması üçün apostrof S-dən sonra isim gəlməlidir və buna da test boyu riayət edirik əlbəttə ki.
Amma bəzi nümunələr var, indi onları görürsünüz lövhədə və izah edəcəm ki, gördüyünüz bu nümunələrdə apostrof S-dən sonra isim gəlmir, amma gəlməsə belə biz bu nümunələri yəli çal kimi qeyd edib qəbul edirik. Gördüyünüz nümunələr at my uncles, to our grannies, from Jacks, qarşısında sözləri olmaq şərti ilə apostrof S əlavə olunan nümunələrdir ki, bu anlayışlar, məsələn, at my uncles anlayışı əmim gildə deməkdir. Bizim dildə də var bu ifadə, əmmin evi də deyə bilərik ki, bu halda yəli çal olur, amma biz onun yerinə əmim gildə deməyi tərcih edirik, daha qısa versiya kimi. Və ingilis dilində də həmin o at my uncles ifadəsi, amma yenə də qeyd edirəm aşağılar, bax görürsünüz qarşısında at, to, from, daha çox ətdən istifadə olunur nümunələrdə, amma digər söz önü versiyalarından da rastlaşa bilərsiniz. Qarşısında söz önü olmaq şərti ilə qəbulda bu. Yoxsa təkcə my uncle apostrof S, o yenə isim gəlib gəlməməyindən asılı olaraq yəli çal olacaq. Amma at my uncles isim gəlmədən də yəli çaldır. Və sağ tərəfdə isə müəyyən, belə deyək də, obyektlər görürsünüz. At the bakers, at the chemist, at the greengrocers, at the dentist, yəni çörəkçidə, diş həkimində, aptekdə və s. bu tipli ifadələrdə yenə apostrof S-dən sonra isim gəlməsə də yəli çal olan nümunələrdir. Bax, necə ki, bundan öncəki izahda sizə dedim ki, apostrof S yəli çal deyil, onları silirsiniz. Bu bəndlərdə də apostrof S-dən sonra isim yoxdur, amma bunlar testlərimizin doğru cavablarıdır və bu nümunələri cümlə içərisində gördükdə, yenə də deyirəm, qarşısında sözün olmaq şərti ilə doğru cavab kimi seçirsiniz. Son izahlarımızdan biri biz insan adlarının, soyadlarının, ailə adlarının yəli çalının düzəlməsidir. Dostlar, mənim burada sizə çox bəsit bir tövsiyəm var. Biz dərsin, yəni yəli çal mövzusunun əvvəlində qeyd elədik ki, əgər isim təkdədirsə, biz ona apostrof S artırırıq yəli çalda. Cəmdə olanda S-dən sonra bir dənə apostrof artırırıq. Mən sizə adlarda, soyadlarda və ailə adlarında da təklif və cəmlik anlayışına baxaraq qərar verməyinizi tövsiyə edirəm. Yəni, məsələn, bir adam adı götürsək, tutaq ki, Jack, təkdir, bir adamdır. Təkdirsə, deməli, yəli çalında apostrof S-dən istifadə edəcəyik. Və yaxud da başqa bir nümunədən istifadə edək. Məsələn, bir soyad götürək, Aliyev olsun, tutaq ki, bu da bir nəfərdir. Bir insanı düşünək ki, adı ilə yox, məhz soyadı ilə çağırırıq. Yenə nəticə olaraq bir nəfərdir. Və tək adam olduğu üçün onun da yəli çalı məhz apostrof S olacaq. Şagirdlər burada çox vaxt soyad görən kimi S apostrofa qaçırlar. Uşaqlar, soyadlarda S apostrof quruluşu nə zaman olur? Qarşısında Z artiklı olanda. Qarşısında Z artiklı olanda siz S apostrofdan istifadə edə bilərsiniz. Eləyə bilərsiniz, yox, daha doğrusu eləməlisiniz. Yəni, belə yadınızda saxlayırsınız. Adların yəli çalı apostrof S-dir, soyadların yəli çalı yenə apostrof S-dir, amma soyadın qarşısında Z artiklından istifadə ediləndə bu halda S apostrof quruluşundan istifadə etmək məcburiyyətindəsiniz. Və gəldik çatdıq ən sonuncu başlığımıza. Dostlar, ən sonuncu başlığımız məhz iki şəxsin ayrı-ayrılıqda yəli çalının düzəlməsidir və şagirdlər burada çox vaxt ilişə bilirlər. Amma mən burada sizə çox rahat bir tövsiyə verəcəm. Siz iki adam görəndə apostrof S-dən sayına baxın. Əgər apostrof S-dən sayı bir dənədirsə, demək ki, sağ tərəfdə veriləcək isim o iki dənə insanın ortaq əşyasıdır. Yox, əgər apostrof S-dən sayı 2 nəfər varsa, apostrof S-dən sayı da 2 dənədirsə, deməli bu halda sağ tərəfdə veriləcək isim o insanların ayrı-ayrı ismidir. Yəni, 2 nəfərin bir apostrof S-i varsa əşya 1-dir, 2 nəfərin 2 apostrof S-i varsa əşyalar ayrı-ayrıdır, apostrof S-dən sayına görə. Və şagirdlərə toplu testlərdə də, xüsusilə problem yaradan testlərdə nə çıxır qarşılarına? Apostrof S-dən sonra o verilən isim bədən üzvü olarsa, testlərdə 90% halda səhv xətalar bədən üzvlərində olur. Dostlar, yadınızda saxlayın ki, bədən üzvləri insanlarda ortaq ola bilmir, bunu məntiqdən olsa bilirik və bədən üzvləri ortaq işlədə bilmədiyinə görə bədən üzvü olan nümunələrdə hər iki şəxsin ayrı-ayrılıqda ikisinə də apostrof S yazılmalıdır. Yəni, iki adamın bir apostrof S-lə bədən üzvü ola bilməz. İki adamın iki apostrof S-lə bədən üzvü ola bilər, çünki iki apostrof S olanda hər birinki ayrı-ayrı işlənmiş olur. Sadəcə buna diqqət edin. Əks halda sizin bu hissədə səhv eləmə ehtimalınız olmayacaq. Dostlar, bu isim mövzusunun qısa izahı olsun sizin üçün. Yenə də təkrar olaraq vurğulayıram. Ən son yekunda ismin quruluş növlərini təkrar eləyin, sadə düzəltmə mürəkkəb. Danışdığımız bayaqki xırdalıqlara da əlbəttə ki göz atın. Daha sonra ismin sayı etibarilə növlərinə diqqət edin. Sayılan tək isimlər, sayılan cəm isimlər və sayılmayan isimlər. Bunların da hər birinin ayrı-ayrılıqda xırdalıqlarına göz atın. Və ən sonuncu başlığımız da əlbəttə ki, yəlik haldır. Yəlik halda da ətraflı olaraq hansı hallarda yəlik olur, hansı hallarda olmur, bunlara diqqət edin. Və ən sonunda da qeyd edeyim ki,
bütün başlıqların hər birini ingilis dilində mütləq şəkildə bilin. Çünki nəzərə alın ki, test şərtlərinin hər biri ayrı-ayrılıqda ingilis dilində düşür və siz orada Azərbaycan dilində heç bir izah və yaxud da sizin üçün qeyd olunacaq bir şey görmürsünüz. Dostlar, ilk günü yekunlaşdırıram. Bir də sizlə sabah görüşəcəyik. Sabahın planına göz atın. Həmin plana uyğun sabah yenidən qarşınızda olacaq. Görüşmək ümidi ilə.